Sədaya baxırsınız. Bakı məktəblərində isə ekoloji aylıqlar layihəsinə start verilib. Layihə çərçivəsində yanvar ekologiya və iqtisadiyyat ayı kimi götürülüb. Ekoloji aylıqlar layihəsi Bakı Şəhər Təhsil İdarəsinin təhsili dəyərə çevirmək məqsədi ilə həyata keçirdiyi 25 layihədən biridir. Belə ki, hər ay məktəblərə ekoloji istiqamətdə bir mövzu təqdim olunur, şagirdlər həmin mövzu ətrafında araşdırma və müzakirələr aparır, tədqiqatla məşğul olurlar. Bununla onlar ekoloji sahədə geniş məlumata yələnmək şansı qazanırlar. Ekoloji aylıqlar yalnız bizim üçün şagirdlərin ekoloji təfəkkürün formalaşması, onların müxtəlif mədəniyyətlərin öyrənməsi ilə cəlb eləmir. Bugünkü gündə çox vacib məsələ olan gənclərin peşə seçimində də böyük bir rolu olacaq. Məsələn, məktəbimizin bir neçə şagirdi heç xəbəri olmayan ekoloji mühəndislik ixtisası üzrə öz peşələrini seçmiş oldular. Şagirdlər bununla həm də gündəlik həyatlarına sanki bir rəng qatırlar. Müəllimlər isə öz metodikalarını yeniləşdirmiş olurlar. Bizim həm ekoloji problemləri müəyyən etmiş olduq və bunların qarşısını necə ala bilərik, hansı həll yolları var, bunları öyrəndik və ümumilikdə həm məktəbimizin yaşıllaşdırılmasında, ümumiyyətlə şəhərimizin yaşıllaşdırılmasında köməyimiz oldu və bunu həm əyləmiş olduq, həm də öyrənmiş olduq deyək. Məsələn, kağızları qənaət edirik. Bu, biz bir dənə yarışma keçirdirik. Əgər hansı sinif daha çox kağıza qənaət etsə və bizim sinif 30 kiloqramdan daha çox kağıza qənaət etmişdir. Şagirdlərin, universitet tələbələrinin bu layihəyə qoşulması və maarifləndirmə nəticəsində onların da ekologiyanın qorunması haqqında müəyyən tədbirləri, müəyyən işləri olacaqdır və bu isə respublikamızda ekologiya sahəsində olacaq inkişafın daha da artılmasına yönələcəkdir. Ekoloji aylıqlar layihəsi şagirdlərdə təbiətə maraq, qayğı və məhəbbət oyatmaq məqsədini daşıyır. O cümlədən ekoloji mədəniyyəti və tərbiyəni aşılamağı, istedadlı və yaradıcılıq qabiliyyəti olan şagirdləri üzə çıxarmağı qarşıya qoyur. Hər təqvim ayının sonunda ay ərzində icra olunan fəaliyyətlərin nəticəsi olaraq ayın ən fəal məktəbləri seçiləcəkdir. Məsələn, yanvar ayında ən qənaətçil, ayın ən qənaətçil məktəbi seçiləcəkdir məktəblərdən. Növbəti aylarda da yenə onun kimi müxtəlif mövzular, məsələn, Azərbaycanın mədəniyyət, incəsənəti, Azərbaycan etnografiyası, tarix, sağlam həyat tərzi, tullantıdan incəsənətə, bu kimi, yəni alternativ enerji, bu kimi mövzular ətrafında məktəblərdə iş aparılacaqdır. Ekologiyaya diqqət yönəltməklə Bakı Şəhər Təhsil İdarəsi həm də şagirdlərdə məsuliyyət hissini artırmaq istəyir. Təbiətin mühafizəsi üçün vacib olan hüquq və vəzifələri onlara çatdırır. Aysel Nəbiyeva, Rüfət Əliyev, Lider TV.